Salam, vaxtınız, axşamınız xeyir olsun. Dəyərli izləyicilərimiz, siz Azad Azərbaycanda ATV Xəbərə baxırsınız və hər zaman olduğu kimi saat 18 buraxılışımızda bölgələrimizdən xəbər veririk. Əvvəlcə anonslarımız. Deməli, ilanlar bu dəfə vaxtından tez oyandı. Bu nə ilə nəticələnə bilər? Baytarlıq İdarəsinin rəisi də nədən narahatdır? Bu haqda xəbər verəcəyik. Daha sonra ziyan vericilər də ilə cəbhəyan ərazilərdə çox olaraq Respublika ərazisinə miqrasiya edir. Bunun qarşısını almaq üçün hansı tədbirlər görülür? Və onun əlində 50 ton pambığı var, amma sata bilmir. Fermerə necə kömək etmək olar? İndi isə bu və digər xəbərlər təfərrüatı ilə. Bugün paytaxtda çox qütüblü dünyaya doğru mövzusunda 4-cü qlobal Bakı forumunun rəsmi açılışı olub. Prezident İlham Əliyev xanımı Mehriban Əliyeva bir sıra ölkələrin dövlət və hökumət başçıları forumda iştirak ediblər. Tədbir Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə keçirilir. Prezident İlham Əliyev forumda çıxışı zamanı dünyada baş verən iqtisadi proseslər fonunda Azərbaycanın dayanıqlı iqtisadi model quruculuğu sayəsində atdığı mühüm addımlara diqqət çəkib. Biz artıq ölkəmizin qeyri-neft sektoruna sərmayələrin cəlb edilməsinə çalışırıq. Çünki müasir dövrdə neft və qaz amilindən asılığı azaltmaq istiqamətində iş aparılır. Prezident İlham Əliyev tədbir iştirakçılarına ölkə iqtisadiyyatının ən mühüm məqamlarından söz açdı. Azərbaycanın böhran vaxtlarında da öz potensialı hesabına vəziyyəti stabilləşdirdiyini bildirdi. Bu demək deyil ki, biz neft hasilatını azaldırıq. Biz neftdən asılılığı azaldırıq. Büdcə gəlirlərimizdə də neft və qaz gəlirlərinin payını aşağı salırıq. Biz iqtisadi stabilliyə nail ola bildik. Proqnozlaşdırılan iqtisadiyyatımız mövcuddur. Biz düzgün istiqamətdəyik. Bakının daim böyük enerji layihələri üçün mərkəz rolu oynadığını söyləyən dövlət başçısı ötən ayın sonlarında Cənub qaz dəhlizi ilə bağlı keçirilən tədbirin əhəmiyyətinə toxundu. Fevral ayının 29-unda vacib bir tədbir keçirdik, Cənub qaz dəhlizinə dair. Bu nəhəng layihələrdən biridir. 45 milyard dollar vəsait tələb olunur. Liderlərdən, mütəxəssislərdən ibarət güclü komanda formalaşdıra bilmişik. Burada bir çox mühüm məqamlar var. Beləliklə, hasil olunan qaz kəmərə daxil olunmaqla Bakının İtaliya limanları ilə birbaşa bağlantısı yaradılacaq. Bu, sırf biznes layihəsidir. Qeyd etməliyəm ki, bu həm də azad rəqabət layihəsidir. Enerji siyasəti siyasi alət kimi istifadə olunmamalıdır. Siyasi proseslərin belə layihələrə müdaxiləsi düzgün deyil. Enerji və siyasi məsələlərə ayrı-ayrılıqda baxılmalıdır ki, uğur əldə olunsun. Qeyd edək ki, forumda 27 sabiq prezident və 23 sabiq baş nazir də daxil olmaqla 53 ölkədən 300-dən çox nümayəndə iştirak edir. İki gün davam edəcək tədbirdə münaqişələrin qarşısının alınmasında dinlər arası dialogun rolu, miqrasiya, multikulturalizm və inteqrasiya, qlobal təhlükəsizliyin təmin olunması kimi aktual məsələlər müzakirə ediləcək. Bundan başqa, enerji və qlobal idarəçiliyin perspektivləri ilə bağlı məsələlər də forumun gündəliyinə daxildir. Ceyhun Səfər, Ramin İsmailov, ATV Xəbər. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutqa ərzində atəşkəs rejimini ümumilikdə 124 dəfə pozub. Düşmən Qədəbəy rayonu ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrimizi atəşə tutub. Bundan başqa düşmən Göranboy, Tərtər, Ağdam, Xocavənd, Füzuli, Cəbrayıl, həmçinin Göygöl rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən də silahlı qüvvələrimizin mövqələrini atəşə tutub. Müdafiə Nazirliyi bildirir ki, silahlı qüvvələrimiz əməliyyat şəraitini nəzərə alaraq düşmənin atəş nöqtələrinə, mövqelərinə və səngərlərinə 124 dəfə atəş zərbəsi indirib. Dəyərli izləyicilərimiz, yaxşı bilirik ki, Bərdə ölkəmizdə pambıqçılığın vətəni sayılır və bu rayonda neçə ailə məhz bu sahədən çörək pulu qazanır. Bugün isə bu rayonda pambıqçılıq demək olar ki, elə yerində sayır, məhsul var olmasına, amma alıcının olmaması məhsulun məhv olması ilə nəticələnir. Pambıq mövsümünü ziyanla başa vuran fermerlər isə bu sahədən əlini çəkmək qərarına gəlib. Bir sözlə, ağ qızılımız, pambığımız özünün qara günlərini yaşayır. Əlində 50 ton pambığı var, amma sata bilmir. Bərdəli fermer Afəddin Hüseynov deyir ki, qarşıdan yay gəlir. Əgər emal etdiyi pambığı yaxın zamanlarda sata bilməsə, yayda məhsul yana bilər. Bu da fermerə külli miqdarda ziyanla nəticələnəcək. Pambıq əkininə bir aydan da az vaxt qalır. Həyatında kiçik zavadı olan Afəddin Hüseynov, emal etdiyi 50 ton pambığı hələ də sata bilmir. Səbəbi isə alıcının olmamasıdır. Küpləşmiş formada 50 ton
emal olunmuş pambıqdır. Bunu satsaq, elə mən fikir, bir fikrimdə var idi ki, biraz da artıq ekən. Elə bir haradasa özüm bir 50 hektar yer əkməli idim. Pambıq satılmadığına görə fermer işçilərin də pulunu ödəyə bilmir. Göz deyirik ki, bunları sata, gətirə bizim haqqımızı verir. Bir ildən artıqdır mən burada işləyirəm. Qabaqda işləmişəm, indi bir il var. Qabaqda haqqını almışsan da. Bir neçə ailə burada işləyirik. Buradan dolandıq, bu pambığı da sata bilmir ki, bu aləmizi dolandıraq. Uzun illərdir ki, pambıq əkini ilə məşğul olan Afəddin Hüseynov belə getsə bu il ümumiyyətlə torpaq sahələrini boş qoymalı olacaq. Pambıq gərək satılsın ki, əldə pul olsun, səpini var, malası var. Orada işləyən işçinin əmək haqqısı var, əlavə yer götürürük, arenda haqqı var. Gələcək üçün əhmək mümkün olmur, çünki vəsait olmur. Şəxsən mənim özümün 15 hektar torpağım var, əkə bilməyəcəm. Yəni, bir manat vəsait yoxdur. Hafiz Hüseyn, Vicay Cahangirli, İslam Əhmədoğlu, Mahmud Rövşənoğlu, ATV Xəbər, Bərdə. Havalar mülayim keçir və bu da ilanların hərəkətlənməsinə səbəb olub. Göyçayın Potu kəndində həyatyanı sayda sakinlər tərəfindən öldürülən ilan da havaların isti keçməsindən istifadə edərək üzə çıxıb. Lakin o, sakinlər tərəfindən heç bir ziyanlıq törətmədən zərərsizləşdirilib. Öldürülən heyvanın gürzə ilanı olduğunu deyən sakinlər belə ilanların həyətlərdə tez-tez göründüyünü bildirirlər. Hətta bir dəfə həyətdə iti belə sancıb. Sakinlər 1 metr 30 sm uzunluğunda olan ilanın odunlar arasından çıxarkən görüblər. Mütəxəssislər də bu vaxtı ilanların üzə çıxmasını normal hal kimi qarşılamır. İlanların hərəkəti normal hal deyil. Bu vaxtlarda ilanlar məcburi oyanma deyirlər. Onlar məcburi oyanma deyilir. Əsasən bizim ərazidə, Göyçə zonasında ilanlar aprel ayının birinci 10 günlüyündə və birinci 10 günlüyündən sonra havaların isti keçməsi ilə əlaqədar birinci 10 günlüyündən sonra əsasən aktiv olur. Havaların isti keçməsi ilə əlaqədar olaraq elə sahələrdə ziyanvericilər də fəallaşıb. Bunu Dövlət Fitosanitar Nəzarəti Xidmətinin rəisi Cəmal Quliyev ölkə ərazisində fitosanitar vəziyyəti şərh edərkən deyib. Xidmət rəisinin sözlərinə görə ziyanvericilər daha çox cəbhəyanı ərazilərdə çoxalaraq respublika ərazisinə miqrasiya edir və qeyd edək ki, Gəncədə zərər verən orqanizmlərə qarşı inteqral olunmuş mübarizə tədbirləri mövzusunda dəyirmi masa keçirilib. Çıxış edənlər zərər verən orqanizmlərə qarşı inteqral olunmuş idarə etmə məhsullarının mahiyyəti və əhəmiyyəti haqqında məlumat verib. Layihənin məqsədi zərər verən orqanizmlərə qarşı inteqral olunmuş mübarizə tədbirləri mövzusunda təlimlərin təşkil olunmasıdır. Havaların isti keçməsi, sitana bənzər gəmricilərin və taxıl böcəyinin nisbətən fəallaşmasına səbəb olub. Mübarizə tədbirləri həyata keçirilib. Bu mübarizə tədbirləri əsasən cəbhə boyu işğal altında olan ərazilərə, sərhəd əraziləri əhatə edir, çünki o ərazilərdən mübarizə tədbirləri aparılmadığı üçün orada sənə bənzər gəmricilər asanlıqla artıb çoxalır, respublika daxilinə miqrasiya edirlər. Bəli, demək olar ki, havalar elə ötən həftədən başlayaraq artıq bir neçə gündür ki, isti keçir. Amma buna baxmayaraq, sabahdan Bakıda və Abşeron yarımadasında gecə və səhər bəzi yerlərdə duman olacağı, axşam isə yağış yağacağı gözlənilir. Mülayim şimal küləyi əsəcək, havanın temperaturu Abşeron yarımadasında gecə 5-7, gündüz 9-14, Bakıda gecə 5-7, gündüz 11-13 dərəcə isti olacaq. Rayonlarda da arabir yağış yağacağı yüksək dağlıq ərazilərdə. Sulu qara keçəcəyi gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək, havanın temperaturu gecə 5-10, gündüz 12-17 dərəcə isti olacaq. Sonda isə diqqətinizə çatdıraq ki, Milli Teatr günü münasibəti ilə Qazaqda teatr sevərlərinin iştirakı ilə tədbir keçirilib. Çıxış edənlər bildirib ki, 1873-cü ildən Azərbaycan dramaturgiyasının banisi Mirzə Fətəli Axundovun Lənkəran xanın vəziri piyesi əsasında Bakı Reani Məktəbinin şagirdlərinin hazırladığı tamaşa ilə fəaliyyətə başlayıb və 1938-ci ildən fəaliyyətə başlayan Qazaq teatrı isə Azərbaycan teatrının tərkibində yaranan və uzun illərdə özünü təsdiqini tapan və bölgə teatrlarından biri olub, teatrın fəaliyyət göstərdiyi 78 ildə 90-dan artıq Azərbaycan, Rus, Türk, Tacik və Özbək dramaturqlarının əsərləri səhnələşdirilib. Bugün isə teatrda 143-cü il dönümü münasibəti ilə xalq yazıcısı Elçin Əfəndiyevin Cəhənnəm Sakinləri piyesi əsasında hazırlanan tamaşa təqdim olunub. Tamaşanın mövzusu haqqında onu deyə bilərəm ki, hadisələr 1937-ci il hadisələrindən
bəhs eləyir və həmin dövrdə insanların içərisində olan o qorxu, bir-birinə inamsızlıq burada özünü əks elətdirir. Bəli, dəyərli izləyicilərimiz, martın 10-u Respublikada Milli Teatr Günü kimi qeyd olunur hər il. Bu münasibətlə ATV Xəbər Kollektivi Azad Azərbaycan Televiziyası adından bütün teatr sevərləri və ömrünü teatra həsr edənləri təbrik edirik. Sizinlə mən idim, Lalə Azərtaş. Saat 21-də isə həmkarım Samirə Mustafayeva sizə dünyada və ölkədə baş verən ən son yenilikləri çatdıracaq. Sabah yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Azad Azərbaycanda qalın.